vaxtınız xeyirli, uğurlu olsun. Hoş gördük, hörmətli tamaşaçılar, İctimai Televiziyanın daim izləyiciləri. Gördünüz ki, Ustad dərsi proqramı efirdədir. Yəni ki, şifahi ənənəli Azərbaycan klasik musiqimiz, yəni muğamın təbliği efirdədir. Və həmişə olduğu kimi, bugün də yenə də studiyamıza bu musiqinin daşıyıcılarını, onun nəzəriyyəsini, praktiki tərəfini, bu elmi bilən insanları, insanlardan birini daha doğrusu studiyamıza dəvət eləmişik, Ustad xanəndəmizi dəvət eləmişik, o öz tələbələri ilə bizə əyani surətdə dərs prosesini nümayiş etdirəcək. Biz də canlı olaraq müşahidə eləyəcək, həm tamaşıçılar, həm də təbii ki mən. Bugün qonağımız Respublikamızın xalq artisti, Azərbaycan Dövlət Mədəniyyət İncisənət Universitetinin Muğam Sənəti Kafedrasının müdiri, həmçinin professor, görkəmli musiqiçimiz, məşhur xanəndə Canəli Əkbərovdur. Hoş gəlmişsiniz Canəli müəllim. Mən sizi və təbii ki sizin də bugün bizim studiyamıza gələn bu gəncləri, tələbələrinizi və həmçinin müşahidçilərinizi ürəkdən salamlayıram. Və bir halda ki artıq belə deyək, dərs prosesimiz açıq elan olunubdur. Mən istərdim bir-iki kəlmə bugün səslənəcək dəstgahlar barədə danışaq. Həm də həmçinin tamaşaçılarımıza salamlayın ilk növbədə. Bəs nədir? Əziz və hörmətli muğam aşiqləri, gözəl xalqımız, qədir bilən xalqımız, bugün ictimai televiziyamız, bizə doğmalaşan televiziyamız, ailəmizə nüfuz tapmış bu gözəl televiziya elə bir gündə bizi bura qonaq çağırıb ki, bugün ölkəmizdə muğamlarımızla bağlı bir mədəni inqilab baş verdi. O inqilab ki, millətlər arasında mədəni ünsiyyət yaratdı. Ölkələrdən şərqşünas alimlər dəvət olundu. Muğam ifaçları dəvət olundular. Bunu dünya seyr etdi. Dünya buna aşiq oldu. Bu inqilab, mən deyərdim ki, xalqımıza, mədəniyyətimizə, muğamlarımıza şərəf gətirdi. Azərbaycanda analoğu olmayan muğam mərkəzinin, belə deyərdik, açılışı məhz beynəlxalq muğam simpoziumu ilə öz süfrəsini qonaqların qabağına açdı. Biz qonaqlarımızı şərəflə qəbul etdik, şərəflə onları dinlədik. Təbii ki, bu inqilabın hazırlanmasında, bu bayrağın ucalmasında, bu bayrağın dalğalanmasında, bu bayrağın Azərbaycan mədəniyyətinə gətirdiyi uğurların ən uca zirvəsində UNESCO-nun İSESCO-nun xoş məraqında səfiri, millət vəkili Mehriban xanım Əliyeva durur. Baxın, görün, nə qədər yeni-yeni ifalar üzə çıxdı, yeni-yeni muğam ifaçılarını xalq tanıdı, dünya tanıdı. İstedadlar kəşf olundu. Sizi inandırım, bizim, mənim halallıq naminə bunu deyirəm. Bir növ sevinirəm ki, bizim tədris etdiyimiz tələbələrdir bu uğur qazanan və bizim gedə bilmədiyimiz ölkələrə vaxtilə biz, axı biz də oxumuşuq. Bu, bizə nəsib olmayıb, amma indi bizim tələbələrimizə nəsib olur. Biz buna çox sevinirik. Gənclərimiz şanslıdırlar. Bəli, hər bir könlü xanım, ağıllı-kəmallı valideyn öz ağıllı-kəmallı balalarıyla necə fəxr edirsə, vicdanlı, məsuliyyətli, qədir bilən müəllim də öz istidadlı tələbələrlə fəxr edir. Fəxr edir. Ona görə bugün dövlətimizin bizə o muğam adlı xəzinənin elə bir sanki açarını bizə etibar edib. Bu açardan bizim bu gənc muğam ifaçılarımız ağılla, kəmalla istifadə eləməyi bacarmalıdırlar. O muğam adlı sərvətin açarını, o xəzinənin açarını elə naşi əllərə vermək olmaz. O sərvət dağıla bilər. Ona görə mən bir mütəxəssis kimi 50 ilə yaxın bir dövrdə muğamın ağır yükünü öz çiyində daşımağı bacaran Canəli Əkbərov kimi bugün tədrisə də öz tələbə ballarıma bunları deyirəm. Muğam üçün məxsusi mətinlər var. Muğam üçün bədi səs, əzəmətli səs, diapazonlu səs, tarın ilahi ucalığa bağlanan o 22 pərdəsinə cavab verə biləcək əzəmətli səs tablosu gələk. Ona görə mən tövsiyə edirəm ki, bundan ağılla, kəmalla dövlət bizim qarşımızda böyük vəzifələr qoydu. O vəzifədən biz ağılla, kəmalla istifadə eləməliyik ki, biz muğamımızın nüfuzunu qoruyaq. Mənim yadımdadır 76-cı ildə
Almanya'dan bir şerşünas alim gelmişti. Profesör Jürgen Elsner, Hamburg Üniversitesi'nin profesörüydü. Şerşünas alim idi. Rahmetli Behram Mansurov'un evinde yarım saatliğe gelen Profesör Jürgen Elsner, Elmira Abbasova, Qara Geçiva, Mehmet Salih Məllim Sadıqov, nəzarətçi alim idi. Ramiz Zöhrabov, Nəriman Məmmədov. Bu tərkibdə gələn alimlərin qarşısında mən yarım saat oxumalı idim. Amma o yarım saat döndü, oldu 4 saat. Və sonra Profesör Jürgen Elsner Bəhram Mansurovun evində bunları dedi. Dedi, mən muğam mövcud olan ölkələri gəzdim, muğamın kamillik həyatını Azərbaycanda gördüm. Hələ gör, neçənci ildə onu deyib, 1976-cı ildə və 1978-1983-cü ildə Səmərkənddə keçirilən Ümumdünya Muğam Simpozyumunda rəhmətli Bəhram Mansurovun müşahidəti ilə, Tədat Bakıxanın müşahidəti ilə yeganə xananda oldum 78-ci ildə. 33 adamın arasından. Yəni, Azərbaycan muğamı orada da öz möhtəşəmliyini bildirdi. Canəli müəllim, bu metodiki tərəflərdə mən istirdim danışan. Biz bilirik ki, siz kafedranın müdürüsünüz. Bu deməkdir ki, siz tədris prosesində istifadə olunan materialların əksəriyyətinə həm redaktə edirsiniz, düzəlişlər verirsiniz, müəyyən ixtisarlar olur filan. Və bugün özünüz nə götürdüyünüz bəyəni və sait var. Bu zabul seyqahla bağlıdır. Bəli. Və bu da təsadüfü deyil. Bəli. Çünki mən bir açıqlama verim. Bugünkü ustad dərsində iki muğam dərsgahla vaxt qalarsan, inşallah, əminəm ki, qalacaqdır. Rəhab muğamı və zabul seqa seslənəcəkdir, eləmi? Bəli, biz elə iki muğam seçdik. Rahab muğamı kiçik həcmli muğamdır, metraj baxımından. Amma zabul dəstgah muğamı o geniş həcmli muğamdır. Biz bunu götürdük ona görə ki, bax, mənim əzizlərim, mən vəzifə borcumdan, insanlıq borcumdan, sənətkarlıq borcumdan çıxmaq şərti ilə, yəni hazırlamışam. İstifadə olunur o tədris prosesində olunur? İstifadə olunur yəqin. Dərsinədir, uşaqlar. Bunların hamısında var. Yəni, Zabıl Seyqah Muğam dəstgahının digər Seyqah qəbirli muğamlardan fərqli xüsusiyyətləri. Çünki niyə? Bizdə Seyqah adında muğamların sayı bəs olan qədərdir. Yetim Seyqah. Yetim Seyqah. Rəsin Seyqahı. Orta Seyqah. Orta Seyqah. Nə bilim, Həşim Seyqahı, Mirzə Hüseyn Seyqahı. Bax, şəxslərin adını özündə əks etdirən Mirzə Hüseyn 19-cu əsrdə bir şəxsiyyət olub. O, seyqahı oxuyub, ancaq seyqah hissəsini. Sonra xanışınız ki, bu seyqaha bir müxalif şöbəsini də qoşub, manandı müxalif şöbəsini də qoşub, seyqahda bir bütövdə yaranıb. Aydındır. Yəni, bax, misal üçün, rast dəstgahı olub bizdə. Seyir, şünüz ki, ona dilkəş şöbəsini əlavə edib. Zaman-zaman xanəndələr, nələrsə əlavələr filanlar olubdur, olmalıdır. Mən demək istəyirəm ki, bizə hazır sərvət gəlib çatıb, biz o sərvəti qorumağa cəsarət göstərməliyik. Aydındır. Canəli müəllim, Zabıl Seyqah ikinci dəstgah olacaq, amma birinci gəlin Rahabdan başlayıq. Bəli, bizim bu Rahab muğamı Şur qəbirli muğamlar ailəsinə daxildir. Çünki bunun ayağı Şur muğamı ilə bərabərdir. Burada da yaxın şərq ölkələrində bu qəbirli muğam, yəni Rahab muğamı 12 əsas muğamdan biri kimi seçilib. Bunun o dövrdə 24 güşəsi və şöbəsi bəllidir. Yazılıb, ancaq sadəcə olaraq onların çoxunun ayrı-ayrı muğamlardan yığılması bəllidir. Məsəl üçün, Çahargan muğamının Rahab muğamına heç bir aidəti yoxdur. Çahargan muğamda bir neçə şöbə, görürsən ki, Rahab muğamında verilib. Və Rast muğamdakı bir neçə şöbə və güşələr Rahab muğamında verilir. Yəni, sonraki... O, əvvəlki variantıdır. Hansı ki, bugünə gəlib çatmır. Bugün istifadə olunmur oraya. Xeyr, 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 canım. İndi 24 şöbə, sonra oldu 13 şöbə. Və bugün nə qədər? Mirzə Fərəcin traktovkası ilə bağlı. Bəli, yəni 19-cu əsrin axırı, 20-ci əsrin əvvəllərində Mirzə Fərəc bu muğamı təzədən rekonstruksiya edədi, belə deyək də, bir risalələrdə bir cədvəl yaratdı. O cədvəldə o 24 muğam şöbəsi və güşəsi olan 13 oldu. Sonra 1925-ci ildə rəhmətli Üzer bəyin, Allah onu qəni-qəni rəhmətləsin, Türk musiqi texnikumlarının müşavirəsində sənətkarları yığdı. O müşavirədə muğam 9 şöbə və güşədən ibarət oldu. 1952-ci ildə isə, yəni, Əhməd Bakıxanovun təşəbbüsü ilə muğam yenidən redaktə olundu.
Və yeni ixtisarlara məruz qaldı. Yeni ixtisarlara. O gəldi, oldu 6. Bugün tədrisimizdə məhz, mən qısaca məlumat verəcəm, çünki vaxta görə, məhz Rahab muğamı bugün bizim əlimizdə olan əsas meyyar kimi 6 şövə və gürsədən ibarətdir. Və mən qeyd edirəm ki, bugündən biz buna qanı olmalıyıq, biz bunu qorumalıyıq və qorumağa dəyən bir muğamdır və muğamın deməli, ilk dəramədi onun musiqi məzmununu anladır. Demək olar ki, bəli, əgər bu bir uvertura kimi qəbul olunsa daha yaxşıdır. Dəramədən sonra əmiri ilə bərdaş başlanır, əmiri ilə. Əmir, yəni bir ölkənin əmiri, buna ithaf olunan bir musiqidir. Belə, əmirdən sonra gəlir Rahab. Rahabın özündə məsnəvi səqil var. Məsnəvi səqil. O indi də qorunur. Və muğamın sol tonallığından başlanan bu muğam öz əksini tapır gözəl rənglərlə, rəng alınır və indi risalarda yazılır ki, şəstəy fars. Kiçik həcimli muğam dəsgahlarında əsas muğamlardan fərqli olaraq təsniflər daha çox istifadə olunur. Ritmik hissələri daha çoxdur. Bəli, gözəllik verir ona. Rənglərdən əlavə. Mən istəyirəm ki, Can Əlməm, siz başlayasınız Rahabı nə üçün? O danışdığınız, izah elədiyiniz məqamlar var, nəzərə tərəfdir. Onu praktikada, yəni sürətə göstərə-göstərə o məqamlara toxunur. Çünki belə dedik ki, bir qədər yaddan çıxa bilər. Ona görə istəyirəm, həm oxuşur. Bu, yekunlaşdırım bunu. Bu muğamda şikəstək fars oxumağı olmaz. Şikəstək fars burada gəlmir. Burada ancaq şikəstək fars gözəl bir şöbədir. Bu şöbə rast muğamda da var, bu şöbə şur muğamda da var, bu şöbə xarici səyahətdə də var. Bu şöbə Rahab muğamında ancaq mübərriqə kimi gəlməlidir. İndi oxuyanda mən deyərəm nə üçün. Və mübərriqədən sonra gözəl təsnif oxunur, ədaq oxunur. Ədaqın axı, yəni ayağı muğamın finalına yaxın məsihi oxunur. Cəmisi iki cümlə şeydir. Biz onun adını, yəni bu da o ad orada qalıb ona görə ki, qabaq ki, not olmayıb, adlarla biz bizim adımız olmasaydı, bizi necə çağırardılar ki? Aydındır. İnsanlara, bitkilərin də adları var, meyvələrin də adı var. O cümlədən muğam, şövə və güşələrin də adlarını qoyublar ki, itməsin, uzaqlaşmasın insanlardan. Azərbaycan muğam ifaçılığı üçün hazırlayan Əhməd Bakıxan olmuşdur. Bu musiqi də fən olandır. Samir, buyur oğlum. Aydındır. Çox üzr istəyirəm, saxladığım mənası var. Bu dərs prosesində belə də olmalıdır. Xahiş edirəm, Rahab muğamının tərkibində oxuduğunuz qəzəli hamınız söyləyin bir yerdə. Bir, iki, üç. O qara zülfi ki, hərdən dolaşır şanə. Hərdən deyil. O qara zülfi ki,
Her dem dolaşır şahanelere. Buyurun. O kara zülfi ki her dem dolaşır şahanelere. Gösterir eşki kemendin dil divanelere. Mehri rüxsarını menden kesip olmahi tamam. Düştü fırsat yine bundan belə biganelere. Yoksa ey gül bu kadar badeyna biçmez idim. Şövgülerim məni cəlb eylədi meyxanelere. Qanadı süngün ol badey gülgün sensiz. Bir dəgər rəqbət edək sağların reymanelere. Canan'ım dərsdə də belə olur. Bəli. Ondan söylədirsiniz. Bəli, bəli, bəli. Onlar söz önəmdir. Mən bayağı qeyd etdim ki, fəlsəfi dəyəri ali olan məntiqli söz yığınağı ilə səs qatarı birləşməlidir. Səs axını birləşməlidir ki, əzəməti alınsın. Razı qalmadı zamanların şeyi deyir. Razı qalmadı. Yox. Yaxşı əzbərləməyəcəm. Kim buyur? O qara zülfi ki hər dəm dolaşır şanələr dəmənə. Samir buyur, ikinci cümlə. Düştü fırsat yine bundan belə biganələrə aman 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 el dalay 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 aman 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 Tunika gel. Yoxsa ey gün bu qədər bax toyğa düz tutmalısan bu qədər badəyinə içməzdi yoxsa ey gün bu qədər badəyinə içməzdi trafik düşdü fürsət yox Şövgülər məni cəlb eylədi meyxanələrə. Biz olmadı Rafiq. Şövgülər məni cəlb eylədi meyxanələrə. Əhsən.
Xanımın musiqisidir. Yox. Demişəm sizə. Elə görüm. Şirin dilli gözün qara. Şirin dilli gözün qara. Buyurun. Samir və Gültəkin. Buyurun, bir-bir qoşularsınız. Gültəkin. Yoxsa gülər bu qədər yer bal deyinə biçməzdi. Samirdən biraz fərqli oldu. Bəli. Yoksa güyel bu kadar badeyle bitmedi diyem. Seyran buyur hem işe. Yoksa güyel bu kadar badeyle bitmedi diyem. Tamam ya. Bir şey var. Yarım
Dersler dedim ki, dad elinden ay güzel, bedad elinden, bedad söz yoktur, feryad elinden ay güzel. İndi gör o hanım, o güzel, o yazık yetim balanın başına ne oynaşıp ki, o diyor ki, dad elinden ay güzel, feryad elinden ay güzel. Gederem Gülistan'a senin elinden ay güzel. Niye bunu düz okumuşsunuz ki? Buyurun. Nefes. Gül yaprağı yanayan incedir. Buyurun. Gül yaprağı
başında zəngilə vursan. Aşığın bir çarəni seyr edənlər, eşidənlər, bizim sənətimizə aşiq olanlar, bu dərsdir, dərsdə tələbənin qüsuru ola bilər. Rahat muğamı mən belə başa düşdüm, yekunlaşdım. Bəli, beləlikcə, əziz bizi seyr edənlər, mən sizin seyr etdiyiniz bu dəqiqələrdə biz ulu keçmişimizdən bizə soraq verən Rahab muğamını demək olar ki, bir tələbə ifasında yerinə yetirdik və buna çox şadam. Bu Rahabın ən gözəl ideal ifaçıları kimlər olmuş ötənə? Azərbaycanda Rahab muğamının mahir ifaçısı Şəkili Ələsgər Abdullayev olub. Şəkili Ələsgər ilk öncə bu muğam tarın do pərdəsindən çalınıb oxunub. Cəbrayil mənim göstər, do-dan çal. Buradan çalınıb oxunur. Bugünkü Rahabdan zildir də bu, hə? Bəs nədir? Bu, Könül xanım, əlbisə xeyriyə vurum. Çağla. Yəni, bu muğam ilk öncə Şəkili Ələsgərin ifasında məhz bu tanallıqdan oxunmağa vəsiqə alıb. Sonra o qədər bu muğamı möhtəşəm oxuyub ki, Şəkili Ələsgər ömrünün son günlərində ağır xəstələnir. Ölümcül xəstələnir. Cabbar Qaryağdı oğlu Şəkili Ələsgəri aparır evinə, 6 ay xanımı ilə buna xidmət göstərir. 6 ay. Qalın xaylağında, axırda Cabbara öz yorğunluğundan bir izahat verir. Deyir ki, xanım, mən Ələsgərə yox, Rahaba xidmət göstərirəm. Bax, belə sənətçilərimiz olub. Aydındır? Bəs Şəkili Ələsgərdən sonra? Şəkili Ələsgərdən sonra Rahab muğamını, valla bir cür alınmasın, o tanallıqda oxuyan ikinci xanada görməmişəm mən. Və şöbələr və gülşələr bugünkü formada olmayıb da, hər halda daha çox olub, daha geniş olub. Çox sağ olun, yadıma salırsınız bir-bir. Sonra isə bizim muğam tədrisimizin banisi Seyid Şunski və Üzer Hacıbəyov muğamımızın tədrisi üçün muğamın ifa blokunu, ifa formasını, yəni tanallığını dəyişiblər. Bunu şur mayəli ediblər. Nəyə görə? Tələbələrin, bax, bugünkü görürsünüz, bir tələbə də oxuyur. Səsi qani edici olmur, məsəl üçün. Səsi, bu hədəfi vura bilməyən səslər də var. Tələbə də gəlib daxil olur. Ona görə biz bu muğamı, bizim önlü sənətçilərimiz bunu indiriblər tarın sol pərdəsinə. Belə neytral bir not tapıblar ki, oradan oxunur mümkün olsun. Bəli, bəli. Neytral deyəndə ki... Amma doğudan oxunur, heç Rahab olur bugünkü günü. İndi xeyir. Belə şeylər təsadüf olur. Xeyr, xeyr, xeyr. Bu tam məsuliyyəti bir cavab verdim sizə. Bir də deyirlər, Seyid Şuşinski bu Rahabı xüsusi bir həm şövqlə, həm gözəl oxumaqdan savayı gözəl qəzəllər seçərmiş. Bəs, bəs. Çox doğru. Çünki Rahaba qəzəl seçməyə də çətirmiş. Elə məhz Seyid Şuşinski bu muğamı məhz indi oxuduğumuz tanallıqdan oxuyub. Çox möhtəşəm oxuyub, çox fəlsəfi qüdrəti gözəl olan qəzəllərlə, sözlərlə, məntiqli, bölümlü cümlələrlə bu muğamı oxuyub. Bu xanəndəlik sənətində ən gözəl ornamentlər, naxışlar, boğazlar, zəngivlələr kimə məxsus olub? Bilirsiniz, insanlar Allah Taala tərəfindən yaradılanda hərəyə bir cür gözəllik verib, hərəyə bir cür düşüncə verib, hərəyə bir cür boybuxun verib. Buna görə hər muğam ona görə sevilib, ona görə bugün də yaşayır və yaşayacaq ki, hər ifaçının ifasında
yeni boyalarla bəzədilir. Muğam da təfəkkür məhsuludur, zövq məhsuludur, düşüncə məhsuludur. Onu oxuyan xanəndə, şərşünas bir xanəndə, onun səs düzümünü bir muğam inşa yazısı kimi bir şeydir. Necə ki inşa yazıları gərək bədii cəhətdən güclü yazasan. Orada süjet olmalı. Süjet olmalı. Bəli, plan. Amma formada olmalı. Forma olmalıdır. Deyək ki, məsəl üçün belə deyək də Səməd Vurğunun Vaqif peysində Vaqif obrazı. Bunu o qədər sitatlarla gözəlləşdirməlisən ki, əlavə güclə. Ya Cəfər Cabalın Almaz peysində Almaz surəti. Bunu o qədər bədii zövqlə işləməlisən ki, o inşa yazıda o zövq, o hissiyat öz əksini tapa bilsin. Biz bir qatar tuti şirin suxənlərik, öz nəğməmizlə zinət-ü sərvi çəmənlərik. Gül üzlülər təranəmizin həsrətin çəkir, bağı vətəndə bülbülü xoş nəğməzənlərik. Bir kimsə bilməyir nə xərabatilərdənik, meyxanələr müsafiri rindü kühənlərik. Bizdən həmişə zövq alıb ərbab-ı mərifət, biz əhl-i halə ətri saçan yasəmənlərik. Loh üzrə pirimiz bizi yazmış şəhid-i eş, meydan-ı ədli dadidə gülgün kəfənlərik. Məşuqəmiz həqiqi Züleyxayı əsridir, eşq aləmində Yusif-i gül pirəhənlərik. Cavid həmişə xəlqimizin xatirindədir, vahid o yoxsa ruhu ilə həmvətənlərik. Peş alırsınız, buyur. Gül
gül üzlülər təranəmizin həsrətin çəkinir. Bağ vətəndə bülbülü xoş nəğməzənlərin Yaraman əman, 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 Biz bir qatayar tutuyor şirin süxənlər yeş Öz nəğməmizlə bəyə zinət düşər biz çəmənlər yeş Bizdən həmişə zövq alı bərbab mərifət Mərifət yox, mərifət əyuzat Bizdən həmişə zövq alı bərbab mərifət Biz əhli halə ətir saçan yasəmənləri Meyxanələr müsafiri rindi köhənləri Gülgün kəfənləri Mən məşuqəmiz Məşuqəmiz həqiqi Züleyxayı əsridir Həqiqi Züleyxayı əsridir Eşq aləmində Yusuf-i gül pirəhənləri Sabit həmişə xəlqimizin xatirindədir Zahid O yoxsa ruhi ilə həm vətənlər Yaman əman, yaman əman, yaman əman Nə demişəm, ay oğul, ay balalar. Bu dağlarda maral gəzər, ayaqların daşlar əzər. Ayaqların daşlar əzər. Buyurun. Bu dağlarda Qulaq açmırsa sözə
bu dağlarda ma buradan başlayın da. Mestaneli dedi. Düz okumadın. Meyhanenin melahati mestaneli. Meyhanenin melahati mestaneli dedi. Zevksiz okuyorsan buyur. Eşkin tamam neşesi divaneli dedi. Meyhanenin Cahilleriyle arifin olmaz alakası. Hal ehlinin tek ayağımını ferzan elide deyir. Sen, sen.
Şəxsin bütün dəyanət mərdanəli dədim Vahid Əgər sən ətə qiymət verirsən Şeirində qədr qiymətin Dirdanəli dədim Ay sağ ol Orta şeygə Boşluğunda siyam o gülün dil bile şare kara feda siyam I have
yaran. Bizim muğam ifaçılığı tarihine bir nəzər salanda zabu seygah və seygah zabul oxunub. Azərbaycanda
Zabıt Səgah dəstgahını oxuyan xanələrimizin sayı bəs olan qədərdir. Amma Səgah Zabıl oxuyan xanəndələrin sayı bir ya iki ola bilər. Bu Səgah Zabıl muğamını da ilk dəfə oxuyan ortalığa çıxardan bizim böyük xanəndəmiz Xan Şünski olub. Mənim üçün Xan əminin oxuduğu Zabıl Səgah ən önəmlisidir. Buyurun. Bildim. O söz orada uzanır. Ne eyliyə bildim? Qısalır. İkinci qısalma məqsədə uyğun sayılsın. Bunlara riayət eləyin. Buyurun. Şöbənin özünün məxsusi qədimi ayağı var. Ay aman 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 da ha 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 ay aman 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 da da man ya aman aman da aman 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 Şöbənin adı yed həsardır və yaxud da manəndi həsar. Yəni, hasara oxşar. Bu hasar şöbəsi bizdə çahargah muğam dəstgahının tərkibində də əsas bir mövqədə duran bir şöbədir. Düzdür, indi xanəndələr tərəfindən az oxunur. Oxşur orada məyyən çətinliklər ortalığa çıxır. Amma bugün bu Zabıl Səgah dəstgahının muğamında da bu şöbə var. Yəni, Zabıl Səgah
muğam təsirindən, bu dəstgahın təsirindən yaranan xaric seyqahda da var. Burada da oxunur. Amma burada tamam başqa bir möhtəşəmlik tələb olunur. Texniki baxımından əlvan, rəvan, saf zəngilələr toplusu burada hökm sürür. Ağayanalıq edir, şahanalıq edir. Ona görə bu şöbənin axar-baxarlığında, gözəlliyində bu da var ki, buradan ayaq vermədən birbaşa manandı müxalifə keçid var. İndi bunu göstərin görək necə olur. Gültəkin kızım, hazır değilsen bu qəzəlin ifasına. Sən zülfünü aç tök incə sizə demə axı. Sən zülfünü aç tök üzünə şanəsi məndən. Zənciri nişan ver mənə divanəsi məndən. Sən aşığı yandırmağa, mən yanmağa mail. Sən şəmini göstər mənə pərvanəsi məndən. Harda dəli divana var orada zəncir gərəkdir. Harda şəm var orada pərvana gərəkdir. Harda gül var orada bülbül gərəkdir. Samir, keçir ilə manlandı müxalifə. Zəngin nişan, buradan başla. Sən aşığı yandırmadan, mən yanmadan müxalifdir. Bundan sonra rəng olacaq. Rəngdən sonra isə muğamın tərkib şöbəsi və bidat güşəsi.
göz yaşı kimi. Təşəkkür edirik ki, bugün ustad dərsinə gəldiniz. Çox maraqlı bir dərs prosesi keçdi. Qüsurlu ifalarla belə. Siz çox təbii dərs keçdi. Çox təbii, həqiqətən səmimi bir dərs prosesidir. Bu da mənim ballarımdır. Studiyada deyildik, elə İncəsənət Universitetinin bir otaqlarının birində sizə kənardan müşahidə edirdik. Çox xoş oldum. Cənab, mən nəzəriyyəni gözəl bilən insanla, ümumiyyətlə musiqini gözəl bilən insanla ünsiyyət bir ayrı aləmdir. Ona görə sizə təşəkkür edirəm. Və verilişimizin sonunda mən istərdim ki, Seyğah muğamı ilə ki, Sabul Seyğahla yekunlaşdırdıq. Amma bu ladın üstündə kiçik, amma çox ritmik bir təsnif gəlsin. Olar. Dersimizi de ona yakınlaştıralım.